Son aylarda Azərbaycan hakimiyyəti dayanmadan qiymət artımına gedir. Çox maraqlıdır ki, bu qədər böyük və təsirli qiymət artımlarının arasında məhz Şuşada bir çayın içi 32 manata satılan, hətta bəzi məlumatlara görə 35 manata satılan, deməli çay adamları daha çox hiddətləndirdi. Əlbəttə ki, bütün Azərbaycan gedib Şuşada çay içməyə hazırlaşmır və bu çay məsələsinin insanların büdcəsinə təsiri, məsələn, benzinin, dizel yanacağının, nəqliyyatda gediş haqlarının, dərmanların qiymətinin artması qədər deyil. Amma insanlar ona görə hiddətləndilər ki, hamımızın gözünün qarşısında həmin Şuşanı dişi dırnağı ilə, adi silahlarla, qəhrəmanlıqla, canı bahasına azad edən bizim hərbçilərimiz, qazilərimizin bir çoxusu çarəsizlikdən intihara sürüklənir. Bir çoxu veteran kimi 80 manat cəmi müavinət alır. O cümlədən canını Şuşa uğrunda mübarizədən qurban vermiş şəhid ailələri də xeyli böyük çətinliklər və məhrumiyyətlər şəraitində yaşayırlar. Və həmin igidlərin qanı, canı bahasına azad edilmiş torpaqlarda indi bu gün oliqarxlar qaz vurub qazan doldururlar. Demək olar ki, bütün Qarabağdakı obyektlərin hamısı oliqarxiyanın nəzarətindədir. Demək olar ki, Qarabağ azad olunub ki, həmin bu oliqarxların əlavə qazanc yerləri yaranmış olsun. Faktiki olaraq hələlik xalqımıza Azərbaycan torpaqlarının işğaldan azad edilməsinin hələlik yalnız mənəvi təsirləri olub. İqtisadi baxımdan faydasını 4 ilə yaxındır ki, azad edilmiş torpaqlardan ancaq bir qrup adam görür. Çox təəssüf ki, və insanları hiddətləndirən bax budur. Qarabağ üçün canından keçən insanların rastlaşdığı acı taley və həmin torpaqların azad edilməsindən belə insafsızcasına pul qazanmaq üçün istifadə edən bir qrup oliqarxın, belə deyək ki, həddi-hüdudu olmayan iştahası, onların nəfsinin bütün azərbaycanlıları özünə cürov etməsi. Bu, azərbaycanlılara haqlı olaraq, belə deyək ki, acıqlandırır. Amma bütün qiymət artımları təsirlidir. Xüsusilə də, əlbəttə ki, burada ilkin, ən təsirli qiymət artımı yanacağın qiymətinin artması idi. Deməli, benzinin, dizel yanacağının qiymətinin artması. Ardınca bütün qiymətlərin artımına səbəb olacaq onsuz da. Onu hissə-hissə insanlara qəbul etdirirlər. Ona görə bütün qərarlar bir ayda, bir həftədə verilmir. Amma biz bilməliyik ki, bu bir sikl olacaq. Deməli, həmin o yanacağın qiymətinin artması hər şeyin qiymətinin artmasında özünü ifadə edəcək. Hərçənd ki, heç yanacağa birbaşa aidiyyəti olmayan, məsələn, dərmanların qiymətini, onsuz Azərbaycanda dərmanların qiyməti bütün xarici ölkələrdən yüksəkdir. Hətta hökumətin özünün müdafiə elədiyi, təyin elədiyi deputatlar da şikayətlənirlər, vaxtlaşır ki, Azərbaycanda, məsələn, Türkiyədən, başqa ölkələrdən alınan dərmanlar 6-7 dəfə bahasına satılır Azərbaycanda. Yəni, o dərmanlar ki, burada heç istehsal olunmur, xaricdən alınıb gətirilir. Onların demək olar ki, çox az təsiri var bu yanacağın qiymətinin artmasının. Demək olar ki, yoxdur. Amma fürsətdən istifadə edib, tez bazar bu artım kampaniyasında növbəti dəfə də dərmanların qiymətini artırdılar. Niyə görə? Çünki hakim ailəyə yaxın olan oliqarx Cavanşir Feyziyevin xeyli əmlakına artıq Britaniya məhkəmələri əl qoyub, zərərə düşüblər. O zərəri hardan çıxarmalıdır? Əlbəttə ki, Azərbaycan xalqından ona görə də dərmanların da qiymətini qaldırıblar. Bütün qiymət artımları davam edir. Demək olar ki, hər həftə nəyinsə qiymətini artırırlar. Həm də belə xüsusi bicliklə, dələduzluqla, elə üsullardan istifadə edirlər ki, güya insanlar buna çox belə bir mənalı etiraz edə bilməsinlər. Bu siqaretin qiymətini, spirtli içkilərin qiymətini nə qədər artırmaq olar? İlin əvvəli artırırlar, ikinci yarısında yenə artırırlar. Demək olar ki, bir neçə ildir ki, bu proses davam edir. Yaxşı başa düşdük. Ümumi şəkildə cəmiyyətdə belə bir fikir var ki, siqaret çəkməsən yaxşıdır, spirtli içkiləri alüdə olmasan, az qəbulləsən, heç qəbulləməsən yaxşıdır. Amma axı bu spirtli içkini alan da, bu siqareti alıb çəkən də, hansı ki ilk növbədə özünə zərər vurur, bu da azərbaycanlıdır. Sənin nə ixtiyarın var ki, bütün deməli dünyaya pulları xərcləyəsən, amma milyonlarla insanın zəruri xərcini ildə bir neçə dəfə qaldırasan. Amma tək bununla da bitmir ki. Baxın, unun qiymətini qaldırdılar. Nə zaman qaldırıblar unun qiymətini? New York birjasında buğdanın qiyməti ötən ay 16% aşağı düşüb. Yəni,
o müharibənin təzə başlayan vaxtında, mən Rusiya-Ukrayna müharibəsini nəzərdə tuturam, müəyyən bir ajiotaj yaranmışdı və Qara dənizdən Ukraynanın taxılı da dünya bazarına çıxmırdı. O zaman buğdanın, unun qiyməti qalxırdı dünya bazarında da və bunun bir bəhanəsi vardı. Azərbaycan üçün də bir əsaslandırması vardı ki, burada da qiymətlər qalxır. Amma indi artıq Ukrayna Qara dənizdən müharibədən əvvəlki səviyyədə taxıl istehsal, demək, ixracını təmin edir. Və dünyada da buğdanın qiyməti düşüb aşağı, konkret fakt deyirəm də, bir ayda 16% ötən ay New York birjasında taxılın qiyməti aşağı düşüb. Amma yenə də azərbaycanlılar üçün onun qiymətini qaldırdılar. Deməli, qəribə bir vəziyyət yaranıb. Dünya bazarında neftin qiyməti qalxanda da Azərbaycanda benzinin qiyməti qalxır, düşəndə də. İndi də keçdilər buğdaya. Dünya bazarında qalxanda da buğdanın, unun qiyməti, un məhsullarının qiyməti Azərbaycanda artır, düşəndə də. Yaxşı, bu azərbaycanlılar nə edəsinlər bəs? İndi ona görə də, əziz həmvətənlər, biz bilməliyik ki, xalq sayılmadıqca, bax, bu siyasət davam edəcək. Dayanmaq bilmirlər ki, dərmanlardan sonra keçdilər internet tariflərinin artırılmasına. Sonra deməli, un məmulatlarının ardınca təhsil xərcinin artırılmasına keçiblər. Təhsil xərcinin artırılması nə deməkdir? Axı siz yenicə elan eləmişsiniz ki, Fransanın ərazisi olan adalardakı çox milyonluq tələbələrin təhsil üçün təqaüdlər verəcəksiniz. Siz belə canyanan olmuşsunuz təhsildən ötürü ki, Fransız adalarında, o cümlədən o adaların əksəriyyətində mən hələ ümumi Fransa göstəricilərini demirəm, Azərbaycanla müqayisədə həmin adaların özündə 4-5 dəfə adam başına ümumi daxili məhsul artıq olan adaların gənclərinin təhsil haqqına siz pul ayıracaqsınız. Amma Azərbaycanda siz universitet təhsilinin qiymətini daha da artırırsınız. Biz neçə müddətdir israrla deyirik ki, heç olmasa dövlət müəssisələrində təhsil haqqı ləğv edilsin. Yaxşı, Azərbaycan 100 milyardlarla dollarlıq bu neft-qaz hərbətindən pul əldə edir. Onsuz da nə indi ki, nə gələcək nəsillərə ondan bir şey çatmır. Onlar ya oğurlanır, ya israf edilir, ya gizlədilir offshore hesablarda, ya mənasız layihələrə həsr olunur. Heç olmasa bu ölkənin gəncliyinin də bir qazancı olsun. Onlar pulsuz təhsil alsınlar. Biz bunu tələb eləyərkən bunlar nə elədilər? Universitetlərdə qiyməti qaldırdılar. Biz tələb eləyirik ki, o pullardan heç olmasa az bir miqdarda ayırın, Azərbaycanın bu çox minlik tələbə ordusu üçün yataqxanalar şəbəkəsi tikilsin. Yaxşı, axı övladı oxuyan ailələr olmazın çətinliyini çəkirlər. Bu günlər Bakı şəhərində kiraya qiymətlərindən hamınız çox xəbəri var. Təhsil üçün pul ödə. Kirayada qalmaq üçün pul ödə. Qiymətlər də hər gün artır, cib xərcliyini də ödə. Yaxşı, indi Azərbaycanda təhsil almaq bilirsinizmi necə bir ağır bir yükə çevrilib ailə üçün? İndi biz bunu tələb elədiyimiz halda bunlar nə edirlər? Təhsil haqqını biraz artırırlar. Və nə zaman artırırlar? Və niyə görə xalqımızı haqlı olaraq iddətləndirir? Çünki oturub uzaq Fransanın, uzaq adalarının gənclərinin təhsilinə milyonları xərcləyərkən azərbaycanlı gənclərin təhsilindən pul kəsirlər. Onların təhsil haqqını daha da artırırlar. Hələ daha dəhşətlisi Azərbaycan hakimiyyətinin Birləşmiş Ərəb Əmirliyində təhsilə 100 milyon dollar pul ayırmasıdır. Bu dəhşətdir, əziz həmvətənlər. Birləşmiş Ərəb Əmirliyi dünyanın ən varlı ölkələrindən biridir. Baxın, indi siz çoxunuz deməli bu barədə məlumatlısınız, amma məlumatlı olmayanlara da mən çatdırmaq istəyirəm. Bizdən də az əhalisi var. 9,4 milyon əhalisi var. Amma ümumi daxili məhsulu 500 milyarddan artıqdır. Adam başına ümumi daxili məhsulu 53 min dollardan artıqdır. Yəni, məsələn, bizlə müqayisə edin, bizim ümumi daxili məhsulumuz 75 milyard, orada 508 milyard. 7 dəfə bizdən artıq. Əhalisə bizdən azdır. Bizdə 7,6 min dollar adam başına, orada 53 min dollardan artıq. 7 dəfədən artıq fərq var aramızda. Bu balaca ölkə 200 milyonluq Pakistandan iqtisadi baxımdan varlıdır. 85 milyonluq İrandan, Misirdən iqtisadi baxımdan varlıdır. Yəni o el arasında deyilən sözlə istifadə eləsək, bizi pul altında bastırarlar. İndi Azərbaycan xalqının boğazından kəs, bilmirəm kimi özlərini göstərirlər, yoxsa hansı alt niyyətləri var, 100 milyon dolları apar Birləşmiş Ərəb Əmirliyində təhsilə yatırtqınansa.
Deməli, Azərbaycan xalqına açıq hörmətsizlik ifadə olunur. Baxın, bax bu danışıqlarımızın hamısı nə zaman baş verir? Güya ki, ölkədə seçki kampaniyası gedir. Siz dünyada heç bir, elə bir ölkə tanıyırsınızmı, eşitmişsinizmi ki, seçki təyin olunsun və seçki təyin olunan vaxtdan hökumət bir həftədə dayanmadan qiymətləri artırmaqla məşğul olsun. Ya qiyməti artırır, ya cərməni artırır, ya vergini artırır. Bütün deməli, hər həftə Azərbaycan xalqı bunun xəbərlərini eşidir. Açıq-aşkar Azərbaycan xalqına onun mesajı verilir ki, sən heç kimsən. Sənin səsinə heç bir ehtiyacımız yoxdur. Onsuz da sənin səsin heç nəyi həll eləmir. Biz onsuz da seçkini sənsiz həll eləyəcəyik. İstədiyimiz protokolları yazacağıq. Bizim narahatçılığımız yoxdur ki, sənin nəsə xətrinə deyər, nədənsə acıqlanarsan, Azərbaycanlı tələbələrə bugün bizim divan tutmağımız xətrinə deyər, birdən sual verərsən ki, necə olur burada Azərbaycanda 8600 tələbə təhsilini yarımçıq qoyur, universitetlərdən xaric olunur, təhsil haqqını ödəyə bilmədiyi üçün, amma sən hökumətin ürəyi yanmır ona, gedib Birləşmiş Ərəb Əmirliyində təhsilə burs xərcləyən olmuşsan, Fransanın tərkibindəki Korsikada Azərbaycandan 5 dəfə varlı olan insanların təhsil xərcini ödəyən olmuşsan, birdən Azərbaycanlılar bu sualı verər deyə bir qayğısı yoxdur. Birdən Azərbaycanlılar sual verər ki, yaxşı necə olur ki, sən Azərbaycanlıları bu neçə minin ərzində kənd təsarifatı ilə məşğul olan Azərbaycanlıları o vəziyyətə gətirib çıxarmışsan ki, indi biz özümüz yeməyə buğda istehsal edə bilmirik. Buğda mütləq xaricdən alınmalıdır. Elə vəziyyət yaradıblar ki, Azərbaycan kəndçisinin buğdası qalır əlində, sata bilmir. O, su qiymət nədir hal-hazırda? Buğda əkəndə, pambıq əkəndə, bostan məhsulları əkəndə, bu ölkədə nə ilə məşğul olsan zərərdəsən. Bütün kənd təsarifatını batırırlar, amma qiymətlər də qalxır. Deməli, elə vəziyyət yaradıblar, elə bir qapalı dairə yaradıblar ki, nə o kənd təsarifatının məhsulunu istehsal eləyən xoşbəxt deyil, o da borc içindədir. Fərqi yoxdur, hansı sahələ məşğulları olsun. Bütün sahələrdə insanlar müflisləşir. Heç yerdə xeyir yoxdur demək olar ki. Amma o biri tərəfdən həmin məhsulları alanlar da od qiymətini alırlar. Nəyə görə? Çünki hər yerdə monopoliya, hər yerə əl qoyublar. Və bunun hamısını həm də seçki kampaniyası dövründə davam elətdirirlər və bütün bunların hamısını bir sözlə ümumiləşdirmək olar. Azərbaycanda hakimiyyəti zəbt etmiş dəstə özünü o qədər cəzasız hiss edir ki, Azərbaycanda saxtakarlıq və repressiya mexanizmini o qədər təşmilləşdirib ki, artıq Azərbaycan xalqı bu ölkədə saya salınmır. Azərbaycan xalqı ilə hesablaşmırlar, ona açıq-aşkar gizlətmədən zülm edirlər.